Azərbaycanın çağırışı əsasında BMT-də COVID-19 ilə bağlı qətnamənin qəbul edilməsi ölkəmizin uğurudur və bu Azərbaycanın dünya dövlətləri arasında yüksək imicə sahib olmasının əyani sübutudur. Bunu Millət vəkili Cavanşir Feyziyev reallığı açıqlamasında deyib. Azərbaycan dövlətinin dünya miqyasında pandemiyaya qarşı mübarizədəki rolu xüsusilə diqqətə layiqdir və bütün ölkələr tərəfindən diqqət mərkəzində olub. Azərbaycan pandemiyanın ilk həftələrindən həm Türkiyə Şurası çərçivəsində, həm Qoşulmuş Uma hərəkəti çərçivəsində pandemiyaya qarşı qlobal müqavimətin təşkil edilməsi istiqamətində çağırışlar etmişdir və bu gün də BMT-nin İnsan Hüquqları Şurasında müvafiq qətnamənin qəbul olunması məs Azərbaycan prezidenti İlham Əliyevin həm Azərbaycan prezidenti qismində, həm Qoşulmuş Uma hərəkətinin sədri qismində E, BMTE-yə etdiyi müraciət və çağırış əsasında baş tutmuşdur. Və bu qatnamənin məzəni və mahiyyəti ondan ibarətdir ki, e, Avropa ölkələrində peyvəndlərin digər ölkələrə ixrac edilməsinə qoyulan embargo aradan qaldırılmalıdır. Yəni istisna olunmuş peyvəndlər üçün e, bütün ölkələrin sifariş verməsi mümkün olmalıdır. E, peyvəndlər bütün dünya ölkələrinə onlar İnşa vətməş, etmamış Asiya, Avropa və Amerikada yerləşməsindən asılı olmayaraq bütün ölkələr üçün əlçətənliyi təmin etməkdən ibarətdir. Qətnamənin BMT Baş Assambleyasının koronavirusa qarşı xüsusi sessiyası kimi qlobal təşəbbüslərin alqışlandığı bəndi üzrə konsensusa qoşulmadığını deyən Ermənistan dəfələrlə buna mane olmağa çalışsa da cəhdləri uğursuz olub. 130-dan çox ölkə dərhal həmin təşəbbüsü dəstəkləmək üçün esas verdilər və yeganə təşəbbüsün əleyhinə çıxış edən dövlət Ermənistan oldu. Bu şübhəsiz həm Azərbaycanda və bütün dünyada təəccüplə qarşılanıla biləcək bir addımdır. Çünki bütün dünyanın COVID-19 pandemiyası ilə mübarizəyə qarşı birgə əməkdaşlıq etməyə cəhd etdiyi bir zamanda təəccüb və təəssüf doğurur. Eyni zamanda Ermənistanın bu təşəbbüse dəstək verməməsi və yaxud əleyhinə çıxış etməsi ümmetdə heç nəyi dəyişmədi və Azərbaycan prezidentinin təşəbbüsü ilə çağırılmış BMT-nə xüsusi sessiyası baş tutdu və həmin xüsusi sessiyada qəbul olunmuş qərarlar nəticədə bütün dövlətlərin xeyrinə oldu. Millət vəkili deyir ki, ölkəmizin diplomatik uğurlarına beynəlxalq müstəvidə nifuzunun artmasına qısqanclıqla yanaşan Ermənistanın bu addımının yeganə səbəbi həmin sessiyanın Azərbaycan prezidentinin təşəbbüsü ilə çağırılmasıdır. Sözü gedən qatnama ölkə başçısının fevralın 1-də Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibədə Azərbaycanın qoşulmama hərəkətinə sədirliyinin COVID Beynə Peyvəndlərin dünya miqyasında ədalətsiz və qeyr-bərabər bölüşdürülməsinə laqeyd qalmayacağı ilə bağlı ifadə etdiyi mövqeyə uyğun olaraq irəli sürülüb. Hansısa bir tərəfli addımlar atılmamalıdır. Zəngin ölkələr məsuliyyət göstərməlidirlər. Peyvənd bütün ölkələrin xalqlarına çatmalıdır. Və prinsipcə mənim bu çağırışlarımı bir çox ölkələr dəstəklədi, amma əfsuslar olsun ki, real həyat tam başqa mənzərə bizə nümayiş etdirir. Bu ədalətsizlikdir və bu sahədə hətta müttəfiqlər arasındakı münasibətlərdə olan ziddiyyətlərdir. Bu sahədə də məsuliyyətlə ölkə kimi özümüzü aparırıq və bundan sonra da öz səsimizi daim ucaldacağıq. Çünki istisna edilmir ki, bundan sonra vaksinlər uğrunda mübarizə daha da kəskinləşəcək və bu çox fəcəvi fəsaddlara gətirib çıxara bilər. Qeyd edək ki, qətnamədə inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında COVID-19 əleyhinə peyvəndlərin dövlətlər arasında ədalətli bölüşdürülməsinə dair çağırış edilib.